İnsan orqanizminin sağlamlığı üçün bütün növ qidalarla bəslənməsi mühüm şərtdir. Faydalı qidalardan biri də balıqdır. Belə ki, balıq əti və balıq yağı ürək və beyin fəaliyyətinin normal olmasını təmin edir, yoluxucu xəstəliklərə qarşı güclü bədən müqavimətini artırır və görmə qabiliyyətini yaxşılaşdırır. Təsadüfi deyil ki, qədimdə də balıq əti insanın ilk qida mənbəyindən biri olub. Naxçıvanın zəngin təbii sərvətləri arasında su və sudan əldə olunan nemətlər də az deyil. Bu baxımdan müxtəlif balıq növlərinin təbii halda yetişdiyi çay, göl və su anbarlarımız xüsusi əhəmiyyət kəsb edir. Bu su hövzələrində Muxtar Respublika əhalisinin tələbatını tam şəkildə ödəyə bilən yüksək keyfiyyətli balıq sortları üçün əlverişli təbii şərait var. Balıq sərvətlərimizin ciddi şəkildə qorunması üçün görülən tədbirlər də bu qiymətli sərvətin çoxaldılmasına imkan yaradıb. Son illər bu sahədə görülən işlər balıqçılıq təsərrüfatlarının inkişafı üçün zəmin yaradıb. Hazırda Muxtar Respublikada bir neçə balıqçılıq təsərrüfatı fəaliyyət göstərir. Bunlardan biri də Qarabağlar kəndində fəaliyyət göstərən Asnı balıqçılıq təsərrüfatıdır. Bu təsərrüfatda 30-dan çox hovuz var. Burada əsasən forel balığı yetişdirilir. Hovuzlarda böyüdülən balıqlar Muxtar Respublikanın daxili bazarının tələbatını ödəmək üçün satışa çıxarılır. Bəs yeni balıqçılıq təsərrüfatı qurmaq istəyən sahibkarlar nələrə diqqət etməlidir? Gəlin mütəxəssisimizdən dinləyək. Təsərrüfat qurmaq istəyən sahibkarlar ilk öncə təsərrüfatın yerləşmə yerini seçməlidir. Bunun üçün yaxşı olar ki, təsərrüfat qurulacaq yer magistral yola yaxın olsun. Balıq əti daha tez xarab olmağa meyilli olduğu üçün magistral yola yaxın yerlərdə qurulması daha məqsədə uyğundur. Ondan başqa təsərrüfat sahibləri qurduqları təsərrüfatları iki şəkildə qura bilərlər. Bir, tam tipli təsərrüfat, digəri isə natamam tipli təsərrüfat. Tam tipli təsərrüfat dediyimizdə bu təsərrüfatda balıqların kürüdən alınmasından tutmuş əmtəlik çəkiyə qədər yetişdirilməsi dövr nəzərdə tutulur ki, bunun üçündə təsərrüfatda müəyyən hovuzların qurulması, yaradılması vacib məsələlərdir. Həmçinin köşətmə hovuzları, böyütmə hovuzları, bir yaşa qədər olan balıqların saxlandığı hovuzlar, həmçinin törədicilərin saxlandığı hovuzlar. Bundan başqa inkubasiya, yəni balıqların çoxalması, inkubasiya sexlərinin, binalarının yaradılması vacib məsələdir ki, bu təsərrüfat tam tipli fəaliyyətini göstərsin. Digər tərəfdən natamam tipli təsərrüfat quracaqsa, artıq burada digər təsərrüfatlardan alınan balıq körpələrinin əmtəlik çəkiyə qədər yetişdirilməsi nəzərdə tutulur ki, artıq bu təsərrüfatda inkubasiya sexlərinin və yaxud da törədici balıqların saxlanması üçün yaradılan hovuzlara ehtiyac qalmır. Hər iki təsərrüfatda da əlavə olaraq balıqlarda hər hansı bir xəstəlik müşahidə olduğu zaman həmin xəstəliklərə qarşı mübarizə tədbirlərinin aparılması üçün əlavə yardımcı hovuzların da yaradılması vacib məsələlərdən biridir. Bundan başqa hər bir təsərrüfat sahibi bilməlidir ki, təsərrüfatın girişində dez bariyerlərin quraşdırılması vacib məsələdir ki, digər təsərrüfatlardan, digər başqa yerlərdən gələn belə deyək, sahibkarlar və yaxud da başqa vətəndaşlar təsərrüfata daxil olduğu zaman özləri ilə balıq xəstəliklərini və yaxud da yoluxucu hər hansı bir xəstəliyi təsərrüfata daşımasınlar. Sudakı temperatur və oksigen yetişdiriləcək forel balığının miqdarının müəyyənləşdirilməsində çox əhəmiyyətlidir. Balıqlar həyatını davam etdirə bilmələri üçün suda həll olmuş oksigenə ehtiyac duyurlar. Bu səbəbdən balıq yetişdirilmə işinə başlamazdan əvvəl suyu oksigenə doydurmaq lazımdır. Bunun üçün isə suyun müəyyən hündürlükdən düşməsi, hava ilə təmasının artırılması üçün tədbirlər görülməlidir. Təsərrüfata gələn su çöktürülmə hovuzlarında çöktürüldükdən sonra bu şəkildə digər oksigenlə zənginləşdirilmək üçün bu hovuzlara daxil olur. Bildiyimiz ki, balıqlar əsasən də forel təsərrüfatlarında, forel balıqları oksigenlə zəngin olan suları sevir. Buna görə də
Hər bir təsərrüfat sahibi bilməlidir ki, mütləq şəkildə təsərrüfata daxil olan su oksigenlə zənginləşdirilməlidir. Bir kub metr suyun 10 dərəcə temperaturda tuta bildiyi maksimum oksigen miqdarı 11,3 mg-dır ki, bu da arzu olunan miqdardır. Təsərrüfat sahibləri bilməlidirlər ki, hovuzlarda, hovuz daxilində bir müddət keçdikdən sonra müəyyən yosullar, müəyyən mikroorqanizmlər yaranır ki, bunlar da suyun tərkibindən oksigenlə qidalanır və nəticədə hovuzda olan oksigen miqdarını aşağı salır. Buna görə də hovuzların mütəmadi olaraq təmizlənməsində xüsusi diqqət yetirməlidirlər. Digər tərəfdən təsərrüfatlarda suyun oksigenlə zənginləşdirilməsinin bir neçə yolu vardır ki, onlardan biri bu şəkildə şəlalələri yaratmaq, suyunu şəlalələri yaratmaq və yaxud da yüksəkdən suyun tökülməsi və yaxud da suyun həcminin hava ilə təmasının artırılması. Həmçinin digər tərəfdən su nasosları var ki, bəzi təsərrüfatlarla da istifadə olunur. Sularda suyuni dalğalar yaratmaqla, ləpələr yaratmaqla da oksigenlə zənginləşdirilə bilərlər. Və yaxud da su daxilində müəyyən hava daxil olub, onunla bir sanki bir köpük əmələ gətirərək də suyun oksigenlə zənginləşdirilməsi prosesini həyata keçirə bilərlər. Bədən temperaturu balıqların yetişdirilmə və yemlənməsinə birbaşa təsir edir. Hər bir balıq növü üçün fərqli temperatur mövcuddur. Forel yetişdirilməsində suyun temperaturunun artması arz olunmaz olduğu kimi, çox soyuq sular da uyğun deyil. Balıqlar poikiloterm canlılar olduqları üçün bədən temperaturu suyun temperaturuna uyğunlaşır. Buna görə də əsasən də forel təsərrüfatlarında suyun temperaturuna da xüsusi diqqət yetirilməlidir ki, suyun temperaturu yüksəldiyi zaman suda olan oksigen miqdarı aşağı düşür və nəticə itibarilə balıqlar yemlərdən imtina edir və hətta bəzən də tələf olmalarına qədər gətirib çıxadır. Həmçinin də çox aşağı temperaturda arzu olunmazdır ki, bu zamanda balıqlar yemi yaxşı mənimsəmirlər və sanki bir süs vəziyyətində qalırlar. Buna görə də forel təsərrüfatlarında olan suyun temperaturu mərhələli şəkildə, belə deyək, balıqların yetişdirilmə boyuna, çəkisinə görə orta hesabla 7-17 dərəcə arasında götürülməsi məqbul hesab olunur. Su hovuzlara daxil olmazdan əvvəl çökdürücü hovuzlardan keçir. Beləliklə, su ilə birlikdə gələn yad cisimlər bu hovuzlarda çökür və digər hovuzlara daxil olmur. Gördüyünüz hovuzlar ondan ötəridir ki, təsərrüfata gələn su mənbələri bu hovuzlarda çökdürülür. Çökdürmə onun üçün lazımdır ki, su vasitəsilə təsərrüfata gələn digər yad cisimlər bu hovuzda çökdürülür və təmiz su hazır olan hovuzlara daxil olur. Həmçinin də yuxarı bir istədən suyun tökülməsi ilə də suyun oksigenlə zənginləşdirilməsi prosesi də həyata keçirilir. Müasir balıqçılığın əsası balıqların səmərəli yemlənməsidir. Yemlər suni və canlı yemlərə ayrılır. Balıqlar yemi yaxşı yeməlidirlər, çünki yem inkişafın istənilən mərhələsində hər hansı bir patoloji nöqsanlara yol vermədən normal artım və inkişafı təmin edir. Balıqların fizioloji tələbatından asılı olaraq yemlər dəyərli və dəyərsiz ola bilər. Dəyərli yemin tərkibində bütün zəruri maddələr, zülallar, yağlar, karbonhidratlar, mineral duzlar və zəruri miqdarda vitaminlər var. Balıqların yemlənməsi zamanı təsərrüfat sahibləri bir çox ünsürlərə diqqət yetirməlidir ki, bu ünsürlər əsasən suyun temperaturu və suyun oksigen səviyyəsini nəzərə almalıdır. Digər tərəfdən hər bir balığın öz bədən çəkisinə görə onlara yem verilməlidir. Belə deyək, böyütmə dövrünə qədər olan balıqlara öz bədən çəkisinin 1% qədər yem verilməsi daha məqbuldur. Əmtəlik çəkiyə qədər çatan balıqların yemlənməsi zamanı 1.5-2.2%, yəni bədən çəkisinin 1.5-2.2% qədər yem verilməsi daha məqsədə uyğundur. Bundan başqa balıqlara verilən yemin quruluşları da balığın yaşına və ölçüsünə görə dəyişir ki,
inkubasiyadan çıkmış, yumurtadan çıkmış yenicə yumurta sarısı sorularından sonra sürfələrə verilən yemlərin ölçüsü 0.3, 0.4 millimetr, yani 300-400 mikron olmalıdır ki, bu balıklar həmin yemi daha yaxşı mənimsəsinlər. Böyütmə dövrünə qədər bu artıq bu balıqlara verilən yemin ölçüləri 1 millimə qədər artıla bilər. Artıq əmtəlik çəkidə yetişdirilən fərdlərə isə 2-5 millim arası yemlərdən istifadə oluna bilər. Balıqlara verilən yemlər əsasən forel balıqları, belə deyək, karnivor olduğu üçün, yəni ətlə qidalandığı üçün, protein mənşəli yemlərlə qidalandığı üçün yemlərin tərkibində ən aşağı protein tərkibi 48% olmalıdır və digər göstəricilər də təsərrüfat sahibinin hazırladığı yemlərə uyğun olaraq balıqlara lazım olan və digər vitaminlər də minerallarla zənginləşdirilməlidir. Bundan başqa balıqları yemləyərkən xüsusi diqqət yetirmək lazımdır ki, daha çox məhsul əldə etmək üçün gündə 2 dəfə yemləmə aparılması məqsədə uyğundur. Yəni ki, əgər bir balığa bədən çəkisinin 2% qədər yem verəcəksə, bu yemi 2 yerə bölüb. Birini səhər saatlarında, bir hissəsində günorta saatları verilməli. Yəni səhər saatlarında saat 7-8 arası verilməsi, günorta saatlarında isə 13-14-00 arası verilməsi daha məqsədə uyğundur ki, bu saatlarda suyun oksigen səviyyəsi daha yüksək olur və balıqlar yemi daha yaxşı və daha fəal mənimsəmiş olurlar. Digər tərəfdən yemləməni apararkən də çalışmaq lazımdır ki, su hövzəsində, hovuzun müəyyən hissəsində, yəni eyni yerində yemləmə aparılsın ki, bu da balıqlarda müəyyən bir instinkt yaradır ki, həmin günün eyni saatı gəldiyi zaman artıq balıqlar həmin yerə toplaşmış olur. Sanki o yemi istəmiş olurlar ki, bu zamanda yemi daha iştahla mənimsəyirlər. Balıq istehsalında əsas məsələlərdən biri də balıqlardan kürünün sağılmasıdır. Kürü sağımı tək və ya iki adamdan aparıla bilər. İki adamla sağımda onlardan biri əlcək geyinərək dişi balığı bir əli ilə quyruqdan, digər əli ilə baş tərəfindən balığın belini özünə doğru başı yuxarı tutur. Digər şəxs qarın bölgəsini barmağı ilə sığarlayır, yetkin kürlər masa üzərinə qoyulmuş olan sağım qabına tökülür. Balıqçılıq təsərrüfatında tam tipli qurular təsərrüfatlarda məlum məsələdir ki, balıqlardan kürü sağılacaq və kürlər mayalanacaq, əmtəlik çəkiyə qədər yetişdirib, gətirib çatdırılacaq. İlk növbədə balıqlar sağılmamışdan qabaq erkək və dişi balıqlar ayırd edilməli, seçilməli, yəni törədici balıqlar seçilməlidir ki, törədici hovuzlarda saxlanılsın. Bu törədici hovuzlarda saxlanarkən də hər bir kvadrat metrə 2-3 balıq sayı olaraq yerləşdirilməlidir ki, daha sıx olmasın. Erkək və dişi balıqları seçim apararkən, erkək balıqlarda at çənə sümüyü cinsi yetkənliyə çatdığı zaman at çənə sanki önə doğru bir uzanır və yuxarıya doğru bir qıvrılma müşahidə olunur. Və bədən quruluşu yastır və yan xət üzgəci, yan xət orqanı sadə qırmızı rəngdə tüpləşir. Dişi balıqlarda isə daha kök və qarın şiş olur və anal dəlik ətrafında müəyyən bir qızartı hiss olunur və bu şəkildə erkək və dişi balıqları müşahidə edib, seçib, ayırıb, hər birini ayrı-ayrı hovuzlarda sağım üçün saxlamaq lazımdır. Sağım üçün 2 həftə qalmış verilən yem tədricən azaldılır və sağıma 2-4 gün qalmış yem tamamilə kəsilməlidir, tamamilə dayandırılmalıdır. Sağım işini aparmaq yaxşı olar ki, 2 nəfər tərəfindən aparılsın. Sağımdan qabaq adətən balıqların hərəkətsizliyini təmin etmək üçün müəyyən hovuzlarda qərənfil yağından istifadə olunur ki, bu yağı da 1 litr suya 1 milliqram hesabı ilə qarışdırıb, balıqları 3-4 dəqiqə həmin suda saxladığımız zaman artıq balıqlarda bir şeylik hiss olunacaq və o balıqların sağımı daha rahat, zədəsiz, təhlükəsiz olacaq. Sağımı hər hansısa bir belə deyək ki, qaba etdikdən sonra erkək balığını da sağdıqdan sonra sadəcə əllə də ola bilər, yaxşı olar ki, hər hansısa bir lələklə, yəni tüklə o həssassa qarışdırılsın, orada mayalanma getsin. Diqqətə yetirmək lazım ki, sağım zamanı 1 saat ərzində sağılan yumurtaları mayaladıqdan sonra onlarda bir həssas dövr baş verir ki, bərkimə dövrü deyilir. Bu dövr ərzində yumurtalara toxunmaq olmaz. Bərkimə dövrü demişlər, sağım zamanı da bərkimiş yumurtalar mayalanma qabiliyyəti çox aşağı olur ki, artıq bu balıqların sağılması mənasızdır. Belə deyək, sağımı da elə vaxt aparmaq lazımdır ki, yumurtalar tam bərkiməsin. Kürə
Kürülər sağılıb mayalandıqdan sonra inkubasiya dövrü başlayır. Ətraf mühit şərtlərinin nizamlanması və yumurta dövrünün xüsusi şərtlərini bilmək inkubasiyadakı məhsuldarlığı artıracaq. Bu dövrdə ölü yumurtaların təmizlənməsi də çox mühümdür. Çünki ölən yumurtalar qısa müddətdə infeksiya əmələ gətirirlər və sağlam yumurtalara keçərək onların da ölmələrinə səbəb olurlar. Növbəti 36 saat ərzində yumurta daxilində olan ağarmış yumurtaları, qan laxtalarını və digər yad cisimləri, yad maddələri oradan təmizləmək məsləhətdir ki, bunun üçün də pipetdən istifadə olunur, əl vasitəsilə təmizləmək ən yaxşı üsuldur, belə deyək. O 36 saat ərzində balığın yumurtaların salınmasıdır, ölçülməsidir, başqa yerlərə daşınmasını həyata keçirmək olar. Amma bu 36 saatdan sonra yumurtaların hərəkətsizliyinə xüsusi diqqət yetirmək lazımdır ki, onlarda qara gözün əmələ gəlməsi prosesi gedir ki, bu dövr çox bir həssas dövrdür. Yumurtalar hərəkətə məruz qaldığı zaman onlar ölə bilər. Bu dövrədə xüsusi diqqət yetirilməsi lazımdır. Sağım da 10 dərəcə temperaturda aparılsa, daha məqsədə uyğun olar. Sağılmış yumurtalar inkubasiya aparatlarında yerləşdirilərkən suyun temperaturu 7-12 dərəcə arası daha məqsədə uyğundur ki, bu temperaturda öz yumurta, öz inkişaf mərhələsi tam şəkildə həyata keçirir. Suyun temperaturu yüksəldikcə yumurtanın inkubasiyadan çıxma müddəti azalır. Bu da arzu olunmazdır ki, ölüm faizi daha çox olur. Həmçinin temperatur aşağı 7 dərəcədən aşağı endikdə isə yumurtadan çıxma müddəti hətta 66 dərəcədə 60 günə qədər gəlib çıxa bilir. 12 dərəcədə isə 26 günə qədər inkubasiya dövrü baş verir və yaxud da 12 dərəcədə 15 dərəcədə bu müddət 14 günə qədər qısalıla bilir. Bunun üçün də ən yaxşı temperatur aralığı 7-12 dərəcədir ki, öz yumurta həmin mərhələdə öz inkişaf mərhələsini qoruyub saxlaya bilsin. Forel istehsalında körpə balıqların boylarına görə ilk seleksiyası sürfələrin 6-8 həftə yemlənməsindən sonra, yəni ilk böyümə dövrünün sonunda körpələr təxminən 1 qram ağırlığa çatdığında yerinə yetirilir. Forel balıqlarının çeşidlənməsi çox lazımlı bir prosesdir. Yumurtadan çıxan sürfələrin 1 qram çəkiyə çatmağa qədər sərf olunan vaxt 80-90 gün çəkir. Bu dövrdə bu sürfələri üzəri günəş şüasından, birbaşa günəş şüasından qorunmalıdır ki, bu dövrdə bunlar günəş şüasında çox həssas olurlar. Digər tərəfdən də biz onların üzərini günəş şüasına birbaşa təsirinə qoruduqdan sonra işıqla da təmin etməliyik. Yəni, belə deyək, sürfələr saxlanan kanallar, hovuzlar tam şəkildə qapadılmamalıdır. Sadəcə birbaşa günəş şüasından qorunmalı və yanlardan günəş işığı ilə təmin olunmalıdır. Buna da təsərrüfat sahibləri xüsusi diqqət yetirməlidirlər. Sürfələr ön böyütmə dövrünə gəldiyi zaman bu 80-90 gün ərzində 1 qram çəkiyə çatana qədər yaxşı olar ki, onların çəkisinin 1% qədər yem verilsin. Digər tərəfdən əmtəlik çəkiyə qədər, porsiyonluq çəkiyə qədər çatdırılan balıqların hovuzlarda saxlanması zamanı onların böyüklüyünə, kiçikliyinə, yəni çeşidlənməsinə xüsusi diqqət yetirmək lazımdır. Çeşidlənmə aparılmadığı zaman bildiyimiz kimi forel balıqları karnivor balıqlardır və karnivor balıqlar da onlarda bir-birini yeyilməsi, kannibalizm müşahidə olunur ki, bunun da qarşısını almaq üçün ən yaxşı variant üsul çeşidləmədir. Həmçinin də çeşidləmə aparılmadığı zaman yemləmə apardığımız vaxt böyük balıqlar yemi daha çox mənimsəyəcək və kiçik balıqlara yem qalmayacaq. Bu da həm təsərrüfat sahibinin yemləmədə bir uyğunsuzluq, həm də balıqların hər birinin eyni vaxtda böyüyüb, eyni çəkiyə gətirib çıxarılmasını mənfi təsir göstərir ki, bunun üçün də çeşidləmə aparılmalıdır. Çeşidləmənin aparılması üçün müəyyən ələşlərdən istifadə olunur ki, bu ələşlərin gözləri balıqların ölçüsünə görə müəyyən olunur və bütün balıqlar o ələşlərə qoyulduqdan sonra sıxırda balıqlar ələyin gözünə görə hovuzlara deyək ki, tökülür, böyüklər isə qalır və böyükləri də başqa bir hovuza əlavə edərək balıqları çeşidləyə bilərlər. Onu da nəzərinizə çatdıraq ki, balıq alarkən və istifadə edərkən diqqətli olmalı, onun keyfiyyətinə, saxlanma şəraitinə və istifadə müddətinə xüsusi önəm verilməlidir. Bəs
Gəlin görək balıq alarkən onun təzəliyini yoxlamaq üçün nələrə diqqət etməliyik? Bildiyimiz kimi, insanların qida zəncirində balıq ətində mühüm bir faydası vardır ki, bunun istifadəsi zamanında, alınması zamanında vətəndaşlar bir çox məqamlara diqqət yetirməlidir. Əlbəttə ki, balığın təzəliyini, köhnəliyini yoxlamaq üçün, sanki balığı alarkən üzərindəki o selik təbəqə olur, təzə balıqlarda o selikli təbəqə sanki bir sürüşkənlik yaradır. Köhnə balıqlarda bu selikli təbəqə quruyur və sürüşkənlik aradan gedir. İkinci bir tərəfdən, köhnə balığın üzərinə barmaqla əzələ toxumasına bastığımız zaman orada bir çuxur əmələ gəlir və bu çuxurun yenidən bərpa olunması uzun müddət çəkir, belə deyək. Amma təzə balıqda elə deyil. Təzə balıqda əzələ toxumasının üzərinə barmağımızla toxunduqda əmələ gələn çuxur tezliklə özünü bərpa edir və bu da balığın təzəliyini göstərir. Bundan başqa balığın qəlsəmələrinə xüsusi diqqət yetirmək lazımdır. Qəlsəmələrə baxdığımız zaman tünd rəngdə olanlar təzə, solğun, çəhrayı rəngdə olan balıqlar isə köhnə olduğunu müəyyən etmək olar. Digər tərəfdən bir başqa bir yol da var ki, balıq alarkən təzə balığı sanki baş hissəsinə tutduğumuz zaman quyruq daha çox əyilmir, yəni elastiklik daha çox olmur, amma köhnə balıqda əyilmə müşahidə olunur, elastiklik sanki itmiş olur. Bu şəkildə balıqların təzəliyini, köhnəliyini seçmək olar. Son olaraq qeyd edək ki, bişmiş balıq olduqca tez bir zamanda istehlak edilməlidir. Ona görə də çalışın ki, yeyəcəyiniz qədər balıq bişirin.